Bir balacan dünyamız vardı o vaktlar. Hele ne kadar karşımızda sınav var. Herden olardı evde kalan kitaplar, utanardı, kızarardı yanaklar. Bize verilen tapşırığı yitirip yerine dedim elveda. Mezaranın sonuna geldi şimdi. 11 illik meşrep hayatının sona çattığı ve müstakil yeni bir hayatın aslanasına kadar bastığımız zaman gözümüzün önünden su kimi axıb keçdi. Sanki bir dəftər idi məktəb illəri birinci sinifdə verilmişdi bizə. Gördüklərimizi, eşitdiklərimizi bəyaz səhifələrə yazmaq üçün. Kimimiz gözəl hərflərlə yazdıq bu dəftəri. Kimimiz qaralayıb bir kənara atdıq. Kimimiz boş qoydu səhifələrini. Kimimiz də rəng-bərəng boyadı, bəzədiyi bütün vərəqlərini. Elm, təhsil, müstəqil düşüncə, kreativlik. Milli mənəvi dəyərlərini özündə birləşdirən azərbaycanlı olmaq. İndi isə bu gün bu dəftərin son səhifəsinə son sözlər yazmanın vaxtı gəlib çatdı. Bizə elmin dərinliklərini öyrədən, doğru yol göstərən fədakar müəllimlərimizə minlərlə dəfə təşəkkürlərimizi bildiririk. Dedim elveda.